Prezident İlham Əliyev oktyabrın 14-də Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanla görüşüb. Söhbət zamanı ölkələrimiz arasında dostluq, qardaşlıq münasibətlərinin siyasi, iqtisadi və bütün digər sahələrdə uğurla inkişaf etdiyi bildirildi. İqtisadi sahədə əməkdaşlığın genişlənməsindən məmnunluq ifadə olundu. Bu baxımdan sərmayə qoyuluşu ölkələrimizin həyata keçirdiyi qlobal enerji layihələrinin rolu, həmçinin ötən il Tanap boru kəmərinin istifadəyə verilməsi, Bakı-Tbilisi-Qars dəmir yol xəttinin fəaliyyəti vurğulandı. Görüşdə müdafiə sənayesi, təhsil, turizm, mədəniyyət sahələrində əməkdaşlığın perspektivləri müzakirə olundu. Söhbət zamanı iki tərəfli münasibətlərin daha da inkişaf etdirilməsi və qarşılıqlı maraq doğuran məsələlər ətrafında fikir mübadiləsi aparıldı. Türk dilli dövlətlərin əməkdaşlıq şurasının Bakıda keçirilən 7-ci zirvə görüşünün ölkələr arası əməkdaşlığın genişləndirilməsi işinə xidmət etdiyi bildirildi.